Bəzən bizə qadınlar müraciət edirlər. Xanımlarda menstrual sikldan öncə və sonra qanaxmalar olur, qanlı ifrazatlar olur. Daha çox menstrual sikl arası dövrlərdə qanlı ifrazatlar, həmçinin menstrual siklın, menstruasiya dövrünün uzun müddət çəkməsi ilə şahidlənirlər. Bəs bunun səbəbi nə ola bilər? Səbəbi bir sıra səbəblərdən ola bilər və bunun əsas səbəblərindən biri də məhz endometriyada olan poliplər olur. Xoş xassəli törəmələrdirlər poliplər. Əsasən hormonal problemlər nəticəsində yaranır və bu polipləri əlbəttə ki, kənarlaşdırmaq məsləhət görülür. Çünki poliplər, bu durumlar xoş xassəli törəmə olduğu üçün risk var. Çox aşağı risk oldusa da onkoloji riskləri var. Ona görə də biz bu polipləri xüsusi aparatla kənarlaşdıraraq bəzən hormonal sonra terapiyanı davam edirik ki, poliplər restiv verməsin, qayıtmasın. Çünki poliplərin restiv vermə, qayıtma xüsusiyyətləri də vardır. Və yaxud da ki, polipi kənarlaşdıraraq Mirena spramızı yerləşdirir ki, o da öz müalicəvi təsiri göstərsin və poliplər təkrarlanmasın. Hər birinizə sağlamlıq arzu edirəm.